Gördüm ki oğlan ev yiyesi, maykası yana yana çöle çıkıyor. Maykasını çıkarttım eyninden. Hadisə Sumqay şəhər 10-cu mikroyon bina 27-nin 1-ci mərtəbəsində qeydə alınıb. Partlayış nəticəsində ər və arvad ağır yanıq xəsarətləri alaraq xəstəxanaya yerləşdirilib. Səs çıxdı, hələ bildim ki, uşağı maşın vurdu. Səsə gəldim bura, uşaqlar girdilər içəridə, yanan banka, o şeydə dolğuza sürtüblər, lak sürtüblər, onları çıxardıb attılar, söndürdülər. Evlərini təmir edirdilər, qastırvatır açıq qalıb. Vurub partladı, qaz açıq qalıb. Ümumi sahəsi 45 kvadrat metr olan mənzilin bir otağında demək ki, tikinti təmir işləri qaydalarının pozulması nəticəsində ani alovla nəticələnən partlayış hadisəsi baş vermişdir. Hadisə nəticəsində iki nəfər, bir kişi, bir qadın olmaqla ağır dərəcəli bədən yanıq xəsarətləri almışdır. Hadisə yerində dərhal demək ki, tərəfimizdən Sumqayıt yanında mühafizə idarəsi tərəfindən təhlükəsizlik tədbirlər görülmüş və mənzilin daxilində olan xırda demək ki, alovla nəticələnən yanğın hadisələri söndürülmüşdür. Hal-hazırda hadisənin araşdırması işləri aparılır, əlavə məlumat veriləcəkdir.